Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliyağa Vahid küçəsində 2 otaq mənzilimiz satışa çıxmışdı. Mənzil gördüyünüz bu binada yerləşir. Mənzilin daxili ilə birazdan sizlərə tanış edəcəm. Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliyağa Vahid küçəsində 8 mərtəbəli binanın 2-ci mərtəbəsində 2 otaq, ümumi sahəsi 66 kvadrat olan mənzilimiz satışa çıxmışdı. Mənzilimiz qazlı binada yerləşir, qiymət 73 min manat təşkil edir. Bura mənzilin giriş hissəsidir. Yataq otağı. Mənzilimiz 2-ci mərtəbədə yerləşir, 66 kvadrat metrdir. Qazlı binadır, qiymət 73 min manat. Burada bağlı eyvan var, buranın arası açılıb, otağı genişləndirmək. Bura sanitar qovşaqdır. Bura mənzilin mətbəx hissəsi. Burada zal. Mənzili 3 otağa da bölmək mümkündür. Qiymət 73 min manat, qazlı binadır. Burada yenə də bir eyvan var. Mənzilimizin baxışı həm Duz gölünü görür, yolu görür, əsas yolu. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlar